Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Ve bihi nesta'in. İnnehu khayrun nasirin ve mu'in. Salam aziz izleyiciler. Kalbin sesi verilişinde sizleri hoş gördük. Allah-u Teal tövbelerimizi ve dualarımızı kabul etsin. Mevzumuz dua hakkındadır. Ve bu yere geldiği çattık ki İmam Seccad Aleyhisselam'ın tövbe edenlerin münazatı hakkında danışırdı. Bir yere geldik, çatdıq. İmam duada belə buyurur. İlahi, elbəsətni xətaya savbə məzəlləti. İlahi, xətalarım mənə zillət libası geyindirdi. Demək, günah etdikcə insan zəlalətə doğru gedir. Nəticədə xar olur və tənəzzülə uğrayır. Amma belə buyurublar ki, iki cür zəlil olmaq var, iki cür xar olmaq var. Biri tərif olunan zillətdir, biri məzəmmət olunan zillətdir. Tərif olunan zillət odur ki, insan həqiqətən başa düşə ki, uca Allahın qabağında fəqirdir. Allaha ehtiyacı var və heç nəyi yoxdur. Və acizanə deyə ki, ilahi, mənim heç sadım yoxdur. Gəni olan sənsən, ehtiyatsız olan sənsən. Bu, tərif olunan zillətdir. İnsan Allahın qabağında sınsın, Allahın qabağında əyilsin, Allahın qabağında təvazukar olsun. Bu, tərif olunan zillətdir. Amma məzəmmət olunan zillət odur ki, insan həqiqi mənada fəqir olduğunu dərk eləyə bilmir. Həqiqi mənada fəqir olduğunu başa düşə bilmir. Ona görə mənəvi neymətlərdən kənarda qalır. Özünü ehtiyatsız görür. Ona görə Mövlasının yanında kiçilir və zəlil olur. Allah Fatir Suresi 15. ayədə buyurur ki, Ya eyyühən nas, entumul fıqara ilallah. Buyurur ki, ey insanlar, siz hamınız Allah'a ehtiyacsınız. Allah'a ehtiyacımız var. Hamımızın Allah'a ihtiyacı var. Vallahu huvel ganiyyul hamid. Allah'dır ki ehtiyacsızdır. Hiçbir şeye ihtiyacı yoktur. İmam Sadık Aleyhisselam buyurur ki, o zaman ki insan günah edir, İnsanlıqdan xaric olur, tənəzzül eləyir, insanlıqdan çıxır. Bəzi insanlar var, Allahın ayələrini görmürlər, Allahın ayələrini eşitmirlər. Allah-u Teala buyurur, onların gözü var, amma görmür, qulaqları var, amma eşitmir, qəlbləri var, duymurlar. Allah belə bir insanlara Qur'an-ı Kerimdə ayə gətirir, buyurur, Ulaikə kəl-ənam bəlhum əzəl. Onlar heyvan kimidirlər, bəlkə heyvandan da aşağıdırlar. Ulaikə humul qafilun. Onlar qafil olanlardır. Allah bu qəflətdən bizə nicat versin. Allah eləməsin. Bir həddə insan gəlib çata ki, bu ayələr insana şamil olsun. Belə ki, insan o zaman uzalır ki, öz zillətini, öz təvazukarlığını Allaha izhar eləsin. Desin, Allah, mən heç kiməm, mən heç nəyəm. Yaradan sənsən, sən məni yaratmısan, sən özün məni böyütmüsən, sən özün mənə nəfəs vermisən, sən özün məni yaşatmısan. Bax, bu zəlillik tərif olunan zəlillikdir. Bu zillətə tərif olunan zillət deyirlər. Allah qabağında insan özünü zəlil görsün. Bəli, bu tərif olunan bir halətdir. Amma özünün ehtiyatsız görən insan artıq zillətə düçar olub. Bu, məzəmmət olunan zillətdir. Zəlil olmağın zahiri tərəfi gözdən düşməkdir. Zəlil olmağın zahiri tərəfi gözdən düşməkdir, amma batini tərəfi isə Allahdan uzaq düşməkdir. İnsan Allahdan uzaq düşür. Əlbəttə, hər kəs bunu öz mərifəti qədər başa düşür.
Ali insanlar Allah'tan uzaq düşməyi ən böyük əzablardan sayırlar. Belə ki, Ali aleyhisselam Kümeyl duasında buyurur, Fəhəbni ya ilahi və seyyidi və mevlaya buyurur ki, ey mənim Allahım, ey mənim Rəbbim, ey mənim seyyidim, ey mənim ağam və Rəbbi səbərtu ələ əzabik fə keyfə əsbir ələ firagik. Deyir, ilahi, ya Rabbel aləmi, sağ ki, sənin əzabına dözdüm, amma səndən ayrılığa necə dözüm, səndən uzaq düşməyə necə dözüm? Bəli, uzaq düşmək ən böyük əzabdır ali insanların yanında. Bəli, Allahdan uzaq düşmək insanı mərhələlərdən və mənəvi neymətlərdən, mənəvi aramlıqdan uzaq düşməkdir. Bütün fəzilətli işlərdən uzaq düşməkdir. Allahdan uzaq düşmək belədir. İnsanı bütün fəzilətli işlərdən uzaq saxlayır. Dinin umumi təlimlərində belə deyiblər ki, əgər günah etsən, əzabı var. Amma bəziləri ondan da yuxarı bir söz deyiblər. Deyiblər ki, əgər günah etsən, Allahın qəzəbinə duçar olarsan. Bəzi arif insanlar, alim insanlar bundan da yuxarı zərif nöqtələr deyiblər. Zərif sözlər deyiblər. Deyiblər ki, əgər günah etsən, öz mövlandan uzaq düşərsən, öz yaradandan uzaq düşərsən. Əli aleyhisselam günaha dərin baxır. Günahın nəticəsini Allahdan uzaq düşmək görür. Fəkeyfə əsbiru ələ firagik. Səndən uzaq düşməyə, ya Rabbəl aləmin, necə dözüm? Hər halda günahdan əzaba görə çəkinsən də yaxşıdır, yeri var. Bilirsən ki, burada günahda əzab var, ondan çəkinsən də yeri var. Quranda ayələr və hədislərdə günahın axirətdə və dünyada acı təsirləri haqqında danışır. Bu təsirlərə diqqət etmək lazımdır. Yaxşıdır ki, insan bu təsirlərin qorxusundan, haramlardan qorunsun və Allahla müxalifətçilik etməsin. Bu barədə də mərhum Şeyx Səduq, Allah ondan razı olsun, bir kitabı var, Əməllərin Savabı və Əməllərin Əzabı adlı bir kitabdır. Tapsız əldə eləsəz, inşallah o kitabdan bəhrələrin, oxuyun. Yaxşıdır ki, insan yaxşı işlər görsün və pis işlərdən çəkinsin. Bəzən insan yaxşı işlər görür, amma o tərəfdən də öz nəfsini azad buraxıb, günah işlər görür. Günah nəticəsində də yaxşı işlərin savabını aradan aparır. Bəzən də şeytan insanı vəsvəsə edir, insan belə düşünür ki, mən günahkar bir bəndəyəm, günahkar bir insanam, niyə yaxşı iş görürüm ki? Əlbəttə, insan yerə belə düşünməsin, belə fikirləşməsin. Belə fikirləşmək olmaz. Şeytan istəyir ki, insanı hər tərəfdən Allahdan uzaq salsın. Bu barədə İmam Sadiq əleyhissalamın yanına bir nəfər gəlib, soruşur ki, bir adam günah eləyir, həm də yaxşı iş görür. Bu, onun haləti üçün nəzürdür, yaxşıdır ya yox. İmam buyurur ki, yaxşı işinə əl çəkməsin. Bir gün gələcək, o yaxşı iş axırda onu pislikdən çəkindirəcək, günahlardan çəkindirəcək. Onun yaxşı işi səbəb olacaq ki, günahdan çəkinsin. Ona görə biz yaxşı işlərdən çəkinməməliyik, yaxşı işlər görməliyik, savablar etməliyik. Bugünlük bu qədər, gələn verilişdə görüşmək ümidi ilə Allaha əmanət olun, sağ olun, salamat qalın, əlhəmdülillahi Rabbil aləmin.